Mübariz İbrahimov 7 fevral 1988-ci ildə Biləsuvar rayonunun Əliabad kəndində zəhmətkeş bir ailədə dünyaya göz açmışdı. 1994-cü ildə Şəhid Piriyev adına Əliabad kənd orta məktəbinə getmiş, 2005-ci ildə oranı bitirmişdi. Elə həmin il Biləsuvar rayon hərbi komissarlığında milli ordu sıralarına çağırılmışdı. O, daxili qoşunlar xüsusi təyinatlı bölüyündə xidmətə başlayır. Qısa müddətdə çavuş rütbəsi alır, 2007-ci ildə ordudan təxris olunaraq bir müddət mülki işlərdə çalışır. Lakin vətən sevgisi hər şeydən üstün gəlir, könüllü ərsə yazaraq yenidən ordu sıralarına qayıdır. İbrahimov bir müddət Silahlı Qüvvələrin Təlim Tədris Mərkəzinin gizir hazırlıq kursunda təhsil alır. Sonra ehtiyat hərbi hissədə xidmətə göndərilir. Mübariz burada xidmət etmək istəmirdi, yalnız ön cəbhədə olmağa çalışırdı. O dəfələrlə komandanlığa ərizə ilə müraciət edərək onu ehtiyat hərbi hissədən ön xəttə yerləşən bölmələrdən birinə dəyişmələrini xahiş edir. Nəhayət istənilən nail olur. Bir ay idi burada xidmət edirdi. Gizir Mübariz İbrahimovu bu ön xəttə gətirən bir amal, bir istək idi. Vətən, millət, torpaq. Onun qəlbində bir müqəddəs fikir hakim kəsilmişdi. Məzlumun dostu, zalımın düşməniyəm. Zaman etibarilə bu çox qısa bir vaxtdır. Ancaq bu qısa zaman kəsiyində mübariz sözün əsl mənasında özünü zabitlərə, əskərlərə sevdirə bildi. Bir sözlə hamının məhəbbətini qazandı. Mübariz daxilən utancaq, az danışan, vətəni sevən və Tanrıya bağlı bir insan idi. Həmişə ehtiyacı olanlara kömək etməyi, onlara mənəvi dayaq olmağı xoşlayırdı. 18 iyun 2013-cü il Tərtər rayonu yaxınlığında yerləşən Şiştəpə adlanan ərazi saat 23:30-dur. Bir qrup erməni hərbisi atəşkəsi pozaraq mövqelərimizə hücuma keçir. Həmişə səngərdə ayıq sayıq dayanan milli ordunun əsgərləri bu dəfə də düşmənə layiqli cavab verirdi. Gizir Mübariz İbrahimov bu döyüşdə xüsusilə fərqlənirdi. O hücuma keçən erməni yaralıqlarının həmləsini dəf edərək tək başına düşmənin onlarla canlı qüvvəsini məhv edir. Bu döyüşdə o qəhrəmancasına həlak olur. Azərbaycan Respublikası Prezidentinin 22 iyul 2013-cü il tarixli fərmanı ilə İbrahimov Mübariz Ağakərim oğluna ölümündən sonra Azərbaycanın milli qəhrəmanı adı verilmişdir.